Deməli o da belə eləyirik. Aşı məclisə dəvət eləyirik və sonra da qudaları dəvət eləyirik. Aşı da sonra. Hörmətli musiqiçilər, həzin bir musiqi gəlir. Bəli, bu Azərbaycan adət ənənəsinə uyğun gözəl bir adətdir. Eşq olsun bizim gözəl toyumuzun şadlıq sarayını. Sabir qardaş, dərəmə çox sağ ol deyirəm. Müdiriyyətin başda olmaq şərtində bütün işçilərin hədini. İşıqlar mən xayiş edirəm, keçirəsin işıqlar. İşıqlar söndürəsin. Gözəl adət ənənəsi itən deyil. Eşq olsun, eşq olsun, var olasın. Çox sağ olun. Bəli, indi növbə bizim bu gözəl toyumuzun o biri tərəfi olan qudaların. Gözümüz aydın olsun, hörmətli qudalar. Allah mübarək eləsin, boşa qarşısınlar. Mən bu gözlər quda kimi dəvət edirəm. Allahdan arz edirəm, gələcəkdə bir dayı kimi, xala kimi sizləri dəvət edirəm. Aysel xanımın gəldiyi ailədə öz gözəl sevincini tapsın. Gözəl bir ana olsun, bax, gözəl günlərdə arzu edirəm. İndi hörmətli qudalar, bir nəfər yaxınlaşır, gözəl təbrik edirsin və qudalarla birgə gələn hörmətli qardaşlar, əmilər, dayılar, analar, bacılar, gözəl də bir rəqs edirsin. Eşq olsun hər birinizə. Bəli, buyurun, növbə qudalarında, kamandlar. Buyurun, görək, hörmətli qudalar. Deməli, hörmətli bacılarım, qardaşlarım, bu gözəl toyumuza Aysin xanımın dayısı kamandar Almatadan sevinə-sevinə. Dostumuz, qardaşımız. Bəli, xoş gəlib, səfa gətiribsən kamandar. Elə də ki, rahat. Gəlişləri hər zaman gözəl günlər olsun. Gözünüz aydın olsun. Xoşbəxt olun. Bəli, biz də amin deyib, Allah mübarək eləsin deyir. Qudalarla birgə gələn gözəl bütün bacılarımız, qardaşlarımız, əmlər dayılır. Və hörmətli musiqiçilər, gözəl şəhər bir musiqi gəlir.
Deməli ki, onda da bizim gözəl bir mənim xarşırlar. Analar, bacılar, təbii ki, eşq olsun sünəkərlərə. Thank you.
hazır qıdalar. Və mənim birəsi xayiş edir tezliyə. Aslasa birə varsa xayiş edirlər. Hələ bizim Balakənddən, Bakıdan, Arvatadan, Aylən Kirəyələr var. Mənimdən proqramımız, buyurmanız gəlir. Güzel değerli hürmetli kudalarımıza Allah barak edersin. Bəli, indi növbə bizim bu güzel toyumuza Balakənddən ailəni güzel değerli qonaqlar gəlir. Bu böyle şey nədir? Görüşüme gelmişim Balakənddən gəlmiş ailənin qonaqları var, gəlib olur. Öz Hoş geldin Doktor Kulat Bey, xayiş edirəm burada size yakın gelsin. Bizim obamızın güzel oğludur, güzel ekibi. Qardaşlar, təbii ki, əmrəsi ilə basaq.
Namaz qardaş, ailən yeriniz, xaç olur, yaxın gələsiniz. O cümlədən vaqif yesinə. Buyurun görək, növbət sizlərindir. Və gözəl, yaxınlaşırsınız Fuad qardaşa. Hansı musiqi istəsəniz, biz sizi bulunduruz. Qızıl Gülbağız, xaç edirlər, başlayın. Thank you.
Deməli, bəyimizin sinif yoldaşları, qardaşımız yaxınlaşır ki, hörmət aşır. Bir məqam uşaq, deyirəm ki, təbrik edəyəm, ürəyimlə, qəlbimdən gələ sözlər. Təbrik edin və olarsa bir nəmədə, biz də başladık bu işin. Qaqaşımız olarsa, elə mən bəyimizin dostları, Cəfər bəyin dostlarımı da xarş edirəm. İstəməzdim siz burada tək rəqs edəsiniz. Və bəyimizin dostları da burada varsa xarş edirəm, yaxın gəlsin bütün dostlar. Bəyim, təbrik edəsiniz, bir dost kimi. Cəfər bəyin dostları yaxınlaşsın. Və... Qadaş, təbrik edirəm, xoşbəxt olasınız. Qadaşınızı xoş edəsiniz. Adiyyətdə olun. Mən deyirəm, xoşbaxt olsun. Çoğulun iki qız. Seydədən bir gözü aydın olsun. Çoyətin bir gözü aydın olsun. Allah bililəsin, nəvə saxlamağa qismət eləsin. Və hər bir qızın adına mən təbrik edirəm, çox sağ olun. Gözəl bir musiqi gəlir. Var olsun dostlara, hərqətlə qaçlandıq. Gözəl gözəl dəyəlir. Yarmama girəydim. Stop!
Tort kesme vakti geldi. Işıklar yandı kardeş başımda. Işıklar tam yandı, tam yandı. Biraz tezini bile var şimdi. Kapansı var mı da aynı şey görelim mi? Buyurun. We'll be right back.
Və mən qaçırır meydan boşaldaq, meydan boşaldaq. Eşq olsun, hər birinizə çox sağ olun. Çox sağ olun, çox sağ olun. Allah hər biriniz də razı qalsın. Və toyumuzun gözəl bir məqamı gəlir çatdı. Bəyimizin gəlinimizin şərəfinə hazırlanan gözəl bir tort var və mən bu zikçilərdən xaç edirəm. Fuad qardaşım, Ayaz Mehrala. Deməli, Sərdar qardaş, yerə ürək şəkilində gözəl bir diqqətli olanlar çəkilişi bəli. Bəli, bax, onlardan sonra sizin qalan qalmasın. Olar, başlıq. Bu gözəl toyumuzun zəhmətini çəkən qardaşlarımız var. Onların şəhərində bir müziqə gələcək, torpun sürmə. Var mısan, yok musan, inanmamışım. Thank you.
Açalım. Açalım. Benim bir təklif var. Demek bizim beyimizin, gəlimizin, tortumuzun aksiyona koyuyor. Kim görür ne kadar bu güzel tortumuza neler verilecek? Bir balaca meydan, bəli, aksiyona koyuyor. Kardeş. Birden başla. Tek gelişim aldı. Nerede olsun? Bir. Ya bir. Bir mi? Serhat 25 dedi. Yok, bir yok. Bir yok. Peki. Beş var. Karşımızda. Serhat 25 dedi. O kişi ne beş var? Halat. Halat. Yok, nerede olsun kardeş? Orta, beli, beli. Dedim ben sana şimdi. Padros getirin buraya Padros. El olsun, nerede olsun. Yok, ufak. Söz aldım. Serhat dedi ki 25 var. Yok, Kamran. Kamran 11 var. 25 var. 25'i geç görüş. Yok, eyleş yok. Yok, ben sana şimdi biraz. Orhan, sana yüzler beni. Yok, yok, Kamran 25 var. Yok yok, bizim beyimizin, gəlimizin tortu millardan da yuxarıda ki. Bəkir kardeşim, sən orada aksiyon edin, bak burada beyimizin valideynləri gəliblər, bu güzel nasılsa. Sadə edin, bizim valideynlər ne edin lan? Biz şey alır. Bu sizi gəlsin. Bəkir, yok yok, bəli, bəli. Bəkir. Valideynler gelirler, onları istemek olmaz. Musiki gelsin, sen anlatan orada. Ezan musiki, ezan sana dedim. Yok ben, ona da sayan, öyle 10 var mı kaldı yoksa 12 var, ben. Var mı yine hatırladın, 12 var. 15 var kamerada. Ama lazım olsun, ne kadar sözü. Al 20. Buyur, her zaman. Kendinizle aynınız.
sağ olun. Mən Cəfər bəy. Elə də Aysel xan. Xahiş olun, yaxın gəlirsiniz. Və mən xahiş edirəm, xana var burada. Xananı meydana gətirək. Göydəlik. Əvvəl belə gözləm boy keçirdiyinə görə mən Seydana qardaş, sizlərə mən çox sağ olun deyirəm. O günlər olsun ki, bu gün Cəfər bəy, Aysel xanımın belə gözəl toyunu keçirdiniz. Gələcək illərdə nəvə toyu keçirəsiniz. Bu gözəl günlərdən arzu edirəm. Bu gözəl toyumuzun bütün zəhmətini çəkənlərə, hər kəsə sizin adınızla, ailənin adınızla çox sağ olun deyirəm. Bu gözəl bəyimizin, gəlinimizin musiqi məsəli, elimizin, romanımızın, mahalımızın gözəl ansamblı başla. Fuad Bayramın rəhbərliyi ilə elm qabal ansamblı çox sağ olun. Mehral qardaş sizlərə. Ayaz qardaşım sizlərə mən çox sağ olun. Təkir qardaşım. Ailənin adından, ansambl adından mən də sənə təşəkkür edirəm. Var ol Fuad, var ol Fuad. Bu gecə toyumuzu tarixi yaddaşlara keçirən ey gözəl universal aparatımla bir yaddaşlar sizlərə mən çox sağ olun. Bizim gözəl tərbiyələri, gənc istedadlı aparat burada olan şərəf olun. Bu gözəl gecəsində də qismət olsun. Amin. Və gözəl bir heyva günü rəqsi gəlir. Bir daha hər birimizi rəqsə dəvət edirəm. Allah mübarək eləsin. Xoşbəxt olsunlar. Hər kəsi dəvət dəvət edirəm. Thank you.
bilirsiniz nə qədər xoşbəxtsiz bugün. Çünki sevginizə qovuşursunuz siz. Ən xoş günləriniz bugündən belə İki sevənlək qovuşur bugün. Bilirsiniz nə qədər xoşbəxtsiz bugün. Thank you.
Yeah, go ahead.
gəlir el sizə bugün Amanın üzündən sevinç süzülür Xoşbəxtlik olsun qoy sevgi payınız Mübarək, mübarək olsun toyunuz Xoş arzu diləyir el sizə bugün Amanın üzündən sevinç süzülür Xoşbəxtlik olsun qoy sevgi payınız Mübarək, mübarək olsun toyunuz Tanrı hifz eyləsin bu cavanları Peşiman eyləmə sevən canları Tanrı hifz eyləsin bu cavanları Peşiman eyləmə sevən canları Olsun bir kızınız, yetti oğlunuz Mübarək, mübarək olsun toyunuz Olsun bir kızınız, yetti oğlunuz Belə gözəl keçdi, bax belə dünkü kimi şirin olsunlar, həmişə kimi şirin olsunlar, həmişə.